Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Məşhur Qəzəlxan Mahir Cürət bugün Topçubaşov adına Elmi Cərrahiyyə Mərkəzinə yerləşdirilib. Bu barədə Oxu Azam Meyxanasının bacısı oğlu Nuh Tarverdiyev məlumat verib. O, dayısının nə qədər müddətə xəstəxanada qalacağını hələlik bəlli olmadığını diqqətə çatdırıb. Vəziyyəti pisdir, ayaqları yaradır, çürüyür, müalicə lazımdır. Ona görə də nə vaxt xəstəxanadan buraxılacağını bilmirik.